Bakını yağış suları pürüdü. Hamımız bilirik, düzdür mü? Xeyli yerdən də su çəkildi. Amma hələ də suyun çəkilmədiyi və suyun içində qalan evlər və onların sakinləri var. Adamların motorları sıradan çıxdı. Adamların ev əşyaları məhv dərəcəsindədir. Düzdür, iş gedir. Amma adamlar neynəsinlər ilin günün bu vaxtında? Suyun içində qalıblar, günə doğruya üst tutdular. Biz də onların səsinə səs verdik, mürvət hadisə yerindədir. Bu bələdiyyə torpağı satıb, üstünü pardaqlayıb, satıb, gəlib almışıq. Mən 14 gündür 6 dənə nəvə böyütmüşəm, hamısı suyun içində. Polumuz bu dəqiqə su qalxıb belə, mən yer tapıram, yer tapıram. Xəzər rayonu Qala qəsəbəsi oktyabrın 21-də yağan yağışlar burada da fəsadlar törədib. Aradan bu qədər vaxt keçməsinə baxmayaraq, hələ də evlər suyun içindədir. Bizdə vəziyyət həddindən artıq ağır olub. Təkcə Fövqəladə Hallar Nazirliyindən başqa heç bir qurum bizə köməkli etməyib. Bizdə ən əsas ümidə məsələ kanalizasiya məsələsidir. Kanalizasiya məsələsində bizə kömək eləsinlər ki, qoy Allahın bu balasından bir təhər heç olmasa uzaqlaşa biləcək. Bu problemin aradan qalxması üçün yaza qədər bizə vaxt lazımdır. Yağan yağışlardan sonra fərdi yaşayış evlərində yaşamaq mümkün deyil. Bəli, evlər və evlərdə olan əşyalar yararsızdır. Mən məsələn, Vüsal müəllimin evinə girib yaşayası bir şey deyir. Mənim oğlumun evinə gir yaşay, belə bir söhbət yoxdur. Məsələn, köçüblə bizim evdə yaşayırlar. İndi bu dəqiqədə mənim həyətimdə haradasa hal-hazırda yarım metrdən yuxarısı var. Dəfələrlə baxmayaraq ki, mən bələdiyyəyə getmişəm, Qala bələdiyyəsinə, icra nümayəndəsinə getmişəm, heç demək olar ki, üzümüzə baxmayıblar. Dəyilən ziyanlar da göz qabağındadır. Məsələn, paltar yuyanlar... Nə qədər ziyandır, məsələn, təxminən? İki paltar, haradasa bir 600 paltar yuyandı. Ofşa, haradasa minmatın bir şəskik. Bir metrə yarım suyu içindədir bir həyət bacaq. Mənim evim nə gündə qalır, hamısı ziyan dəyib mənə. Hamam deyib su içində, huvizdir, maturum yanıb. Bütün burada yaşayan hamısının motor sistemi, hidraforu, motor hamısı yanıb. Bir adam deyə bilməz ki, mənim motorum işləyir. Evə girib gəlmək mümkün deyil. 9-da oxuyan uşağı mən hər gün boynuma götürüb gətirirəm bura qədər. Buradan uşağı məktəbə yola salıram. Dəyən maddi ziyan haradasa 2000 manatdan artıqdır, hansı ki məndə olan o avadanlıqlar var. Amma evə nə qədər ziyan dəyib onu bilmirəm. Bunun axırı necə olacaq? Nə tər olacaq? Ay qardaş, necə olacaq? Belə şey olar. O günkü yağışda, valla mən bu uşaqlara yer tapmıram yatırda. Biz müşahidə elədik, hələ də həyətlər, evlər var ki, suyun içindədir. Bununla bağlı qəsəbədə, ümumiyyətlə, adiyyəti qurumlara, yuxarı qurumlara məlumat vermişsinizmi? Nə planlar var? Ancaq su çəkməklə məşğul. Bu da idi. Cəmaatı kömək eləməyə çalışıb. Xeyli miqdarda azalıb. Deməli, Qala qəsəbə icra nümayəndəsi Cəmil adlı şəxslə əlaqə saxlayaq. Alo. Cəmil, mənim salam. Salam. Biz hazırda Qala qəsəbəsindəyik. Burada sakinlər bizi çağırıblar ki, qalmışıq suyun içində, bizə bir kömək eləyən yoxdur. Bir dəqiqə biz hamımız bak avtomatdayıq. Yəni orada elədi ki, cəmaat evdən vaxta düşə bilmir. Oranın suyu bu dəqiqə vururuq. Hamı, bütün texnika, bütün cəmaat hamısı oradadır. Yəni oradan bir vaxta səniyyən aşağısına kimi keçirik buraya, xəbərimiz var. Hamının məlumatı var, hamımız bəli bilirik ki, bütün ərazi hər tərəf sudur.